Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərlərin saat 17 olan buraxılışını təqdim edirik studiyada Bəsti Qasımovadır. Əvvəlcə anonslara nəzər salaq. Ağdamın yenidən qurulan Eyvazxanbəyli kəndi necə olacaq? Yaşayış yerinin layihə görüntüləri yayıldı. Yeni Kaledoniyadan Fransaya etiraz bəyanatı. Rəsmi Parisdən nə tələb edildi? Skor çağırıram, gəlmir. Deyir, bacı, oran kanalizasiya su, bacım, mən gəlmirəm. Xırdalanda kanalizasiya suları niyə küçəyə axıdılır? Azərbaycan Respublikasının neft sənayesinin bir qrup işçisi təltif edilib. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Sənədə əsasən Azərbaycan neft sənayesinin inkişafında xidmətlərinə görə 4 nəfər 3-cü dərəcəli əmək ordeni ilə 24 nəfər tərəqqi medalı ilə təltif edilib. Həmçinin Azərbaycan neft sənayesinin inkişafında səmərəli fəaliyyətinə görə Nurəddin Həsənoğlu Məmmədova əməkdar mühəndis fəxri adı verilib. Prezident İlham Əliyev Xankəndidə Qarabağ Universitetinin və Tələbə Yataqxanasının təmirdən sonra açılışında iştirak edib. Dövlət başçısı həmçinin təhsil müəssisəsinin müəllim və tələbə heyəti ilə görüşüb və çıxış edib. Prezident İlham Əliyev bu günün əhəmiyyətindən danışıb. İlk növbədə sizi və bütün Azərbaycan xalqını Dövlət Suverenliyi günü münasibəti ilə ürəkdən təbrik etmək istəyirəm. Bu günü biz birlikdə Xankəndidə qeyd edirik. Və 20 sentyabr bundan sonra Azərbaycanda əminəm ki, geniş qeyd ediləcək. Düz bir il bundan əvvəl qəhrəman Azərbaycan ordusu dövlət suverenliyini tam bərpa etmişdir. Bir gündən az davam edən antiterror əməliyyatı nəticəsində separatçıların kökü kəsildi. Azərbaycan öz dövlət suverenliyini tam təmin etdi. Beynəlxalq hüquq zəfər çaldı və Azərbaycan bir daha öz gücünü göstərmişdir. Bu günü bizə bəxş edən qəhrəman hərbçilərimizi hər zaman böyük minnətdarlıqla biz yad edirik. Vətən uğrunda canlarından keçən şəhidlərimizin əziz xatirəsini daim qəlbimizdə saxlayırıq və saxlayacağıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Vətən müharibəsi və antiterror əməliyyatı keçirilərkən 3200-dən çox bizim qəhrəman şəhidimiz şəhadət zirvəsinə ucalmışdır. Onların və digər qəhrəman hərbçilərimizin rəşadəti və vətənpərvərliyi qələbənin əsas faktorlarıdır. 90 mindən çox gənc azərbaycanlı vətən uğrunda 2-ci Qarabağ müharibəsində iştirak etmişdir. Dövlət başçısı 44 günlük vətən müharibəsindən də söz açıb. Prezident İlham Əliyev Azərbaycan ordusunun vətən müharibəsində göstərdiyi şücaəti yüksək qiymətləndirib. Onun sözlərinə görə dünya hərb tarixində buna bənzər əməliyyat olmayıb. 44 gün ərzində şanlı ordumuz hər gün irəli gedirdi. Hər gün yaşayış məntəqələri işğalçılardan azad edilirdi. Və dünya hərb tarixində bildiyimə görə buna oxşar hərbi əməliyyatlar olmamışdır. Bir gün belə geriyə addım atmamışıq. Hər gün bir neçə kənd, bir neçə qəsəbə, şəhər azad edilirdi. Bir dəfə olsun döyüş meydanını tərk etməmişdir. Amma Ermənistan rəsmi nümayəndələrinin özlərinin etirafına görə Ermənistan ordusunda 12 mindən çox fərari olmuşdur. Bu nəyi göstərir? Əlbəttə ki, xalqımızın yüksək mənəvi keyfiyyətlərini göstərir. Onunla bərabər onu göstərir ki, sinəsini qabağa verən gənclər o qədər vətənpərvərlik ruhunda tərbiyə olunmuşdur ki,
Onlar üçün vətən torpaqlarını azad etmək ən şərəfli missiya olmuşdur. Sinəsini qabağa verən, ölümə gedən gənclər bir amalla yaşayırlar ki, milli ləyaqətimizi bərpa edək və bunu etdik. Ona görə mənəvi psixoloji üstünlük bir daha bizim ümumi üstünlüyümüzü göstərir və müharibədən keçmiş ölkə kimi və Ali Baş Komandan kimi müharibənin nəticələrini şərtləndirən amillərə nəzər salaraq, təhlil edərək tam əminliklə deyə bilərəm ki, birinci yerdə, birinci növbədə milli ruh məsələləridir, mənəvi hazırlıqdır. Təbii ki, peşəkarlıq, qəhrəmanlıq, texniki təchizat, bütün bunlar da vacib amillərdir. Ancaq mənəvi üstünlük olmasa, milli düşüncə olmasa, ən güclü ordu heç bir qələbə heç vaxt qazana bilməz. Bugün Xankəndi, Xocalı, Xocabənd və Ağdərə şəhərləri günüdür. Elə bu münasibətlə əməkdaşımız Orxan Qurbanov Xankəndidədir. O, bizə tarixi günlə bağlı məlumat verəcək. Salam Orxan, buyur, eşidirik sizi. Salam bəsdir, bir daha hər vaxtınız xeyir olsun. Bəli, biz Xankəndidəyik. Bugün Xankəndi şəhəri günüdür. Məhz bugün Xankəndidə, Xankəndə yaşayanlarla, burada müxtəlif adiyyat orqanlarda çalışan əməkdaşlarla qeyd edirik. Qeyd eləmək istəyirəm ki, bildiyimiz kimi Xankəndi günü təsis edildi və bugün nə ilə əlaqədardır? Keçən il 2023-cü ilin sentyabrın 19-unda Qəhrəman Azərbaycan ordusu Qarabağ ərazisində lokal xarakterli antiterror tədbirləri həyata keçirdi və bununla da Azərbaycan bütün ərazilərində öz suverenliyini bərpa etmiş oldu. Qeyd eləmək istəyirəm ki, Xankəndidə artıq müəyyən bir canlanma da müşahidə olunur. Artıq Xankəndinin öz sakinləri də var və Qarabağ Universitetinin tələbələri də belə deyək artıq Xankəndiyə gəlməyə və onlar üçün nəzərdə tutulmuş yataxanada yerləşməyə başlayıblar. Elə bundan əvvəlki buraxılışlarda bununla bağlı reportajlarımızı da sizə təqdim etmişdi. Elə tələbələrin də ruh yüksəkliyi yüksək səviyyədədir. Qeyd eləmək istəyirəm ki, biz də hazırda Xankəndi şəhəri Nizami Gəncəvi adına 4 nömrəli tam orta məktəbin qarşısındayıq. Məktəbdə artıq hazırdır. Yəqin ki, yaxın vaxtlarda bu məktəbdən də belə deyək zəng səsi gələcək. Şagirdlər bu məktəbdə də təhsillərini davam etdirə biləcəklər. Onda xüsusi vurğulamaq istəyirəm ki, bugün həm də Xocalı, Xocavənd, eyni zamanda Ağdərə şəhərləri günüdür. Hansı ki, bundan əvvəlki buraxılışlarda həmin ərazilərdə, Xocalıda da canlı yayın vasitəsilə elə Xocalı sakinlərinin də təəssüratlarını sizinlə bölüşdük. Hələlik bizdən bu qədər bəsdir. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik, Orxan. Xatırladaq ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Orxan Qurbanov idi. Biz isə davam edirik. Dövlət Şəhər Salma və Arxitektura Komitəsinin sədri Anar Quliyev sosial şəbəkə hesablarında Ağdamın yenidən qurulan Eyvazxanbəyli kəndinin layihə görüntülərini paylaşıb. Kəndin təməlini sentyabrın 19-unda Prezident İlham Əliyev qoyub. Kəndin baş plan layihəsini yerli mütəxəssislər hazırlayıb. Kənddə 4038 nəfərin məskunlaşdırılması planlaşdırılıb. Bu məqsədlə 1091 fərdi evin tikilməsi nəzərdə tutulub. Burada məskunlaşacaq əhalinin sayı nəzərə alınaraq birinci mərhələdə tikiləcək evlər üçün 88,3 hektar torpaq sahəsi ayrılıb. Bu mərhələdə salınacaq yaşayış məhəllələrinə 1563 nəfərin köçürülməsi məqsədi ilə 2, 3, 4 və 5 otaqlı 427 fərdi evin inşası planlaşdırılır. Kənddə həmçinin məktəb binası, uşaq bağçası, inzibati bina, bayraq meydanı, tibb məntəqəsi, digər xidmət obyektləri tikiləcək və istirahət parkı salınacaq. Çevik polis alayının polisi Asim Cəmalzadənin ölümündən bir il ötür. O, antiterror tədbirləri zamanı Xocavənddə minaya düşərək şəhid olub. Polis serjantının xatirəsi yad edilib. Yaxınları onunla bağlı təəssüratlarını bölüşüblər. Bir il necə gəldi, getdi, heç bilmirəm. Cəmil şəhidlərimizin məkanları ucu olsun. Çox darıxıram, çox çətindir. Mənim arzularım var idi, bir oğlum var idi, toy eləməli idim. Toy olacaq, noyabrın 12-si. Dedi ki, hələ bəlkə şəhidlərimiz olsa mənim toyum qalacaq, dedim, ay bala.
həll eləmək üçün sağ mamam qabansana bəni nişan qoymuşuq. Dedi, yox, mama, mən getməliyəm. Sentyabrın 18-ci idi tezdən. Getdi, evin ramont edirdi. Aboy aldı, getdi, qoydu. Heç bizlə görüşməmiş. Mesaj yazışı, sağ ol, salamat qalın, mama, çatdım. Məs salam. Səhər xəbərini istəyir ki, balam, miniyə düşüm. Fransa silahlı qüvvələri növbəti dəfə Yeni Kalidoniyada dinç nümayişçilərə qarşı odlu silahdan istifadə ediblər. Nəticədə ölən və yaralanan var. Rəsmi Parisin vəhşiliklərinə etiraz əlaməti olaraq Yeni Kalidoniyanın azadlıq cəbhəsi bəyanat yayıb. Sənəddə hansı məqamlar əks olunub? İzləyək. Fransa hökumətinin vəhşiliklərinə etiraz əlaməti olaraq Yeni Kalidoniyanın azadlıq cəbhəsi bəyanat yayıb. Bəyanatda qeyd edilir ki, Fransa silahlı qüvvələri sentyabrın 19-u yenidən Yeni Kalidoniyada dinc nümayişçilərə qarşı odlu silahdan istifadə ediblər. İki mülki şəxs güllələnib, onlardan biri ölüb, digəri ağır yaralanıb. Eyni zamanda Fransa idarəçiliyinə qarşı Martinikdə də etirazlar başlayıb. Fransa hökuməti Yeni Kalidoniyada olduğu kimi Martinikdə də komendant saatı tətbiq edib. Pierre de Klerkin üstü açılmamış qətlindən 43 il, Viktor əməliyyatından isə 36 il sonra tarix təkrarlanır. Kanak Sosialist Milli Azadlıq Cəbhəsi insanları öldürməkdən çəkinməyən hüquq mühafizə orqanlarının istifadə etdiyi barbar və alçaldıcı pisləyir. Bu ölümlərin sayı 2024-cü ilin may ayından bəri getdikcə artır. Artıq 13 nəfər həyatını itirib. Biz ölkəmizin cənubunda, xüsusən də Saint Louis qəsəbəsində hərbi müdaxilələrin dərhal dayandırılmasını tələb edirik. Kanak xalqının soyqırımına son qoyulmalıdır deyə bəyanatda qeyd olunub. Kanak Sosialist Milli Azadlıq Cəbhəsi əhalini ağrılara və təxribatlara baxmayaraq zorakılığa təslim olmamağa çağırıb. Nümayə sazişində götürülmüş öhdəliklərə uyğun olaraq Kanak xalqının tam suverenlik üçün istəklərinə cavab vermək üçün ölkəmizin gələcəyi ilə bağlı danışıqları yenidən başlamaq vacibliyini ifadə edirik deyə bəyanatda vurğulanıb. Ukrayna-Rusiya ərazisindəki legitim hərbi hədəfləri vurmaq üçün qərb ölkələrinin verdiyi silahlardan istifadə edə bilər. Artıq Avropa Parlamenti Avropa İttifaqı ölkələrinə bu məhdudiyyəti aradan qaldırmağa çağıran qətnamə də qəbul edib. Sənədin qəbul edilməsinə Rusiyanın cavabı gecikməyib. Görək, Dövlət Duması Avropanı nə ilə hədələyib? Rusiyanın şəhərlərinə uzaq mənzilli raketlərlə hücum olunarsa, cavabımız daha güclü silahlardan olacaq. Bunu Rusiya Dövlət Dumasının sədri Vyacheslav Volodin bildirib. Bir daha təkrar edirəm, əgər belə bir vəziyyət yaranarsa, Rusiya çox sərt cavab verəcək. Bununla bağlı heç kimin şübhəsi olmasın. Dövlət Duması bunda israrlıdır deyə Vyacheslav Volodin Telegram kanalında paylaşım edib. O vurğulayıb ki, Rusiya istehsalı olan nüvə başlıqları daşıyan Sarmat raketinin Strasburq şəhərinə çatması üçün cəmi 3 dəqiqə 20 saniyə vaxt lazımdır. Qeyd edək ki, Avropa Parlamenti Avropa İttifaqı ölkələrini Ukraynanın Rusiya ərazisinə zərbələr endirməsinə məhdudiyyətləri aradan qaldırmağa çağıran qətnamə qəbul edib. Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova 4-cü Avrasiya Qadın Forumu çərçivəsində keçirilən brifinqdə çıxış edib. O, qərb ölkələrinin rəsmi Kiyevi silah və pulla təmin etdiyinə diqqət çəkib. Zaxarova həmçinin Ukraynanın ölkəsinə qarşı uzaq mənzilli silahlardan istifadə edərsə nələrin baş verəcəyini də açıqlayıb. Qərb ölkələri Ukraynanın Rusiyanın dinç sakinlərinə qarşı törətdiyi terror aktlarını açıq şəkildə dəstəklədiklərini bildirirlər. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova 4-cü Avrasiya Qadın Forumu çərçivəsində keçirilən brifinqdə bildirib. O qeyd edib ki, Qərb Ukraynadan oyuncaq kimi istifadə edir. Bu məqsədlə onlar Kiyevi silah və pulla təmin edirlər. Həmçinin digər ölkələri də bu prosesə cəlb etməyə çalışırlar deyən Zaxarova əlavə edib ki, əgər Ukrayna silahlı qüvvələri Rusiyaya qarşı Qərbin uzaq mənzilli silahlarından istifadə edərsə, münaqişə tamamilə fərqli miqyas ala bilər. Bu isə öz növbəsində böyük fəsadlarla nəticələnəcək. İsraillə Livan arasında gərginlik pik həddə çatıb. Ötən gecə rəsmi Təl-Əviv Livan ərazisinə 100-dən artıq raket zərbəsi endirib. Saxal hücumun əsas məqsədini də açıqlayıb. İsraillə Livan arasında gərginlik hər ötən gün daha da artır. Belə ki, sentyabrın 19-undan 20-sinə keçən gecə İsrail Silahlı Qüvvələri Livan ərazisinə 100-dən artıq raket zərbəsi endirib. Sözü gedən aviya zərbələr məqsəd yönlü şəkildə öncədən seçilmiş hədəflərə atılıb. Vurulan obyektlər arasında əsasən hərbi avadanlıqlar olan bazalar, anbarlar, eləcə də Hizbullah silahlı qruplaşmasının koordinasiya mərkəzi olub. Saxalın məlumatında həmçinin bildirilib ki, Livan tərəfi həmin gecə İsrail ərazisində
ərazisinə mindən çox raket atmağa hazırlaşırdı. Bir növ bu önləyici antiterror əməliyyatı kimi qiymətləndirilib. İsrail Müdafiə Qüvvələri bundan sonra da Hizbullah aktivlərinə və hərbi infrastrukturuna zərər vurmağa davam edəcək deyə bəyanatda xüsusi vurgulanıb. Xatırladaq ki, sözü gedən hücum son bir ilin ən geniş miqyaslısıdır. Belə ki, İsrail tərəfi Livan ərazisində 20 dəqiqə ərzində azı 70 hədəfi məhv edib. Gürcüstanda oktyabrda keçiriləcək parlament seçkilərində qələbə qazanmaq üçün tərəflər müxtəlif variantlara əl atır. Elə hazır ki, hakimiyyətin lideri Bidzin Ivanişvili kimi. O, 2008-ci ildəki hadisələrə görə Asetin xalqından üzr istəməyə hazırlaşır. Bu barədə siyasətçi özü məlumat verib. Hadisələrin baş verməsində isə sabiq dövlət başçısı Mixail Saakashvilinin komandasını günahlandırıb. Maraqlıdır, Bidzin Ivanişvili bu adımı ilə nəyə nail olmaq istəyir? Gürcüstandakı hakimiyyətin faktiki lideri, Gürcü Arzusu Partiyasının rəhbəri Bidzina Ivanişvili 2008-ci ildə baş verən hadisələrə görə Asetin xalqından üzr istəməyə hazırlaşdıqlarını bildirib. Milyarder siyasətçi əmindir ki, bu müharibəni hazırda həbsdə olan keçmiş prezident Mixail Saakashvili və partiyası xaricdən gələn sifariş əsasında başladıb. İvanişvili, Saakashvili və adamlarının məsuliyyətə cəlb edilməli olduğunu da bildirib və buna görə oktyabrda keçiriləcək parlament seçkilərində Gürcü Arzusu Partiyasının konstitusion çoxluğu əldə etməli olduğunu deyib. İvanişvilinin Asetinlərdən üzr istəməsi məsələsi olduqca mübahisəlidir. Əvvəla Cənubi Asetiya Gürcüstandan qanunsuz şəkildə ayrılıb və Dünya Birliyi tərəfindən separatçı bölgə olaraq tanınır. Abxaziya ilə birlikdə bu qurumun müstəqilliyini Rusiyada daxil olmaqla sadəcə bir neçə ölkə tanıyır. Gürcüstanda müstəqillik dövründən sonra mövcud olan bütün hakimiyyətlər Cənubi Asetiyanı separatçı bölgə olaraq tanıyıb və Tbilisi heç bir zaman Sxinvali ilə hər hansı münasibət qurmayıb. Ancaq Gürcüstan əhalisi müharibəni yenidən yaşamaq istəmir və bu vəziyyətdən mövcud iqtidar maksimum şəkildə istifadə edir. Hər seçki öncəsi yenidən müharibə təhlükəsinin səsləndirilməsi Saakashvilinin qurduğu Vahid Milli Hərəkət Partiyasının ciddi səs itirməsinə səbəb olur. Görünür, Ivanişvilini cəsarətləndirən də məhz bu amildir. Ancaq müharibə istəməməklə baş verən müharibəyə görə düşməndən üzr istəmək fərqli məsələdir. Gürcü xalqının bunu necə qəbul edəcəyi müəmmalıdır. Ivanişvilinin bu addımı iki cür izah edilə bilər. Birinci varianta görə o, bununla sadəcə Saakashvili və komandasını beynəlxalq səviyyədə cəzalandırmaq istəyir. İkinci variant isə Gürcüstan və separatçı qurumlar arasında barışığın əldə edilməsi, Abxaziya və Cənubi Asetiyanın Gürcüstanın tərkibinə daxil olmasıdır. Ola bilər ki, Gürcü hökuməti Asetinlərin etimadını qazanmaq və keçmiş səhifəni bağlamaq üçün məhz bu yolu seçir. Bu zaman Gürcüstanın dövlət quruluşunu dəyişmək məsələsi önə çıxır. Ya Gürcüstan unitar dövlətdən federasiyaya çevriləcək və bu qurumlar federal subyektlər kimi Tbilisinin nəzarətində olacaq. Ehtimal ki, bu zaman onlara Rusiyanın da nəzarəti ilə yüksək səviyyəli muxtariyyatın verilməsi məsələsi gündəmə gələ bilər. Digər ehtimal isə Sxinvali və Suxuminin Tbilisi ilə konfederativ dövlətdə birləşməsidir. Bu isə Gürcüstan ərazisində 3 yeni dövlətin yaranması deməkdir. Qafqaz kimi qaynar regionda belə bir birliyin nə qədər uğurlu olacağını söyləmək çətindir. Bütün hallarda Gürcü arzusunun separatçılardan üzr istəmək arzusu Gürcü cəmiyyətində birmənalı qarşılanmır və ciddi tənqid olunur. Müxalifət də bundan istifadə edir. Həbsdə olan Mixail Saakashvili tez-tez həbsxanada bununla bağlı çıxışlar edir. Keçmiş prezident təcridxanadan yazdığı sonuncu statusda Ivanişvilini vətənə xəyanətdə ittiham edib. Ivanişvilinin bu addımının sülhə doğru addımmı? Yoxsa həqiqətən də Saakashvilinin dediyi kimi vətənə xəyanət mi olduğunu oktyabrdakı seçkilər müəyyən edəcək. Təbii ki, bu seçkilərdə Gürcü xalqı, Gürcü arzusunun arzusunu ürəyində qoymasa. Xəzər dənizinin sahil boyu ərazilərində monitoring aparılıb. Bu ilin birinci yarısında ölkə üzrə ümumilikdə 8410 monitoring həyata keçirilib. Bu zaman torpaqlardan istifadə ilə bağlı 3000-dən çox pozuntu aşkarlanıb. Bu qayda pozuntuları daha çox nə ilə bağlıdır? İzləyək. Bu ilin birinci yarısında Azərbaycanda torpaqlardan istifadəyə və onların mühafizəsinə dövlət nəzarəti tədbirləri çərçivəsində ölkə üzrə ümumilikdə 8410 monitoring həyata keçirilib və 3104 pozuntu halı aşkar edilib. Reportun məlumatına görə bu barədə İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidmətindən bildirilib. Qeyd olunub ki, aşkar edilən pozuntu hallarından 5-i dənizin 20-50 metrlik zolağının altında olan torpaq sahələrindən istifadə vəziyyəti ilə bağlı olub. Müəyyən edilən nöqsanlar üzrə aidiyyatı sənədlər tədbir
tədbiri görülməsi məqsədi ilə hüquq mühafizə orqanlarına göndərilib. Cari ayda aparılan monitorinqlər zamanı isə Bakının Səbail rayonunun Namiq Quliyev küçəsində yerləşən Şəfa Balıqevi və Hasar qonşusu vətəndaş Rəcəb Abbasov tərəfindən Xəzər dənizinin mühafizə zolağına düşən ərazilərin zəbt olunduğu və hasarın çəkildiyi faktı aşkar edilib. Qanunvericiliyin tələblərini təmin etmək məqsədi ilə görülən tədbirlər nəticəsində zəbt olunan ərazidə hasarların biri tam sökülüb, digərinin isə obyektin sahibi tərəfindən demontajına başlanılıb. Torpaqlardan istifadəyə nəzarətin gücləndirilməsi, torpaq sahələrinin təyinatı üzrə istifadəsi, bu sahədə aşkar edilən pozuntuların aradan qaldırılması ilə bağlı müvafiq qanunvericiliyə uyğun olaraq Əmlak Məsələləri Dövlət Xidməti torpaqların səmərəsiz istifadəsinə və özbaşına zəbt olunmasına qarşı nəzarət tədbirlərini həyata keçirir. Xidmət tərəfindən ölkə ərazisində torpaqlardan əsassız və qanunvericiliyə zidd istifadə halları, o cümlədən Xəzər dənizinin sahil boyu 20-50 metrlik zolağının altında olan torpaq sahələrindən istifadə vəziyyəti ilə bağlı monitorinqlər aparılır. Xırdalanda kanalizasiya sularının küçəyə axıdıldığı deyilir. Şəhərin Sürk küçəsində yaşayan sakinlər belə bir iddia ilə çıxış ediblər. Onların sözlərinə görə bütün küçələrə kanalizasiya xətti çəkilsə də onlar kənarda qalıb. Görək Hadiyatı Qurum məsələ ilə bağlı nə cavab verib? Xırdalan şəhəri Sürk küçəsində yaşayan 200-ə yaxın sakin kanalizasiya sularının küçəyə axıdılmasından şikayətçidirlər. Onlar iddia edirlər ki, aidiyyatı quruma dəfələrlə müraciət etsələr də onlara cavab verən yoxdur. Bizim evin dalından təzə kanalizasiya çəkildi. Yuxarıdan çəkildi, aşağıdan çəkildi. Bir dənə bu bizim evdən başlayandan mərkəzə kimi, aşağıya yola kimi çəkilmədi. Soruşduq ki, niyə çəkilmir? Deyir, siz layihəyə düşməmisiniz. Niyə biz layihəyə düşməmişik? 40 ildən çoxdur burada yaşayırıq. Neçə nəfər də çağırıb gəlmişik. Bizə deyirlər ki, bura qanunsuzdur. Qanunsuzdur. Xeyr, 77-dən, 79-dan bura tikilmiş evlərdir. Orada yaşayırıq. Ərzə yazmışıq. Şikayətə getmişik. Hər yerə gedirik, bizə cavab verən yoxdur. Axşam gəlmişəm, dizə qədər kanalizasiya suyuna batmışam. 82-ci ilə gələcəklə burada yaşayıram mən, neçə illər burada yaşayıram. Uşaqlarımız o günləri aparmaq üçün məktəb aparırıq, batırıq. 80-ci ildən o ayından bəri, qardaş, burada kanalizasiya sistemin cəmaat öz hesabına pul yığıb özü çəkdirmişdi. Qonşularla yığışıb getmişik icra hakimiyyətinə, oradan bizi göndəriblər su idarəsinə. Yəni, bütün hansı lazım olan təşkilatlara getmişik. Hamısı deyiblər ki, yəni, gəlib baxılacaq, gəlib çəkiləcək. Heç birisi ərzə ilə nə müraciət eləmişik. Nə ərzələrimizə cavab gəlmir, nə özümüz gedib müraciət elədiyimiz yerlərdən bir səs soraq yoxdur. Nə qədər biz bu əzabı çəkməliyik? Skor çağırıram, gəlmir. Deyir, bacı, oran kanalizasiya su bacım, mən gəlmirəm. Bu yaşayış yaşayışdır. Biz maşınlarımızı saxlayırıq Xırdalan girəcəyində. Piyada gəlir bura. 2 gün quruyur, 2 gün quruyur. 3-cü gün 10 qatı gəlir bura. Bilmirəm bilə-bilə buraxırlar, neynirlər. Məsələ ilə bağlı iri şəhərlərin Birləşmiş Su Təchizatı xidmətindən bildirildi ki, sözü gedən küçənin kanalizasiya şəbəkəsi sakinlər tərəfindən pərakəndə üsulla çəkilib. Həmçinin sakinlərin müxtəlif məişət tullantılarını kanalizasiya xəttinə atması nəticəsində vaxtaşırı tutulmalar baş verir və tutulma ilə bağlı məlumat daxil olan kimi əməkdaşlar əraziyə cəlb edilərək xəttin fəaliyyətini bərpa edirlər. Yeni şəbəkənin çəkilməsinə gəldikdə isə qeyd olundu ki, master plana əsasən 2035-ci ilə qədər kanalizasiya xətləri olmayan ərazilərin planı hazırlanır. Belə, hörmətli tamaşaçılar, bu sahada çatdıracaqlarımız bunlar idi. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daima aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace B2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımda Silikon və Baktelekomda 10-cu, Sitinet 18-ci, Konnektivdə 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də isə IP yayımında 66, rəqəmsal yayımda 16-cı, analog yayımda isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baku TV artıq ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Sağ olun, sağlıqla qalın.